Тогда вперед, да. Спасибо, хорошо. Вы как? Без этого света мне так грустно. Кто, зачем, почему? Я не знаю, почему мне позвонили. Видимо, случайно. Onsuz qanımı qaraldıblar, bugün səssiz heç olmayan. Mən də qanımı qaraldılar, çünki mən səhər çıxmışam evdən. Birinci, mən çox yuxusuz idim, dünən geç yatdım, çünki dünən şəhərdə işlərim çox idi, şəhərdə idim. Sonra gəldim bura evə, geç çatdım, səhər də gitməli idim işə, mən yatıb qalmışam. Səhər də bir adamı görmüşəm, kimdən çox zəhləm gedir. O insan da yəni, az qalıb mənə maşından vururdu. Попозже зайду. Хорошо. Спасибо. Salam, samçı, saman, uç, svetov, canım. Спасибо. Hə, az qalıb mənə maşından vururdu. Çıxdı, getdi. Çıxdı, getdi. Okey, çıxdı, getdi. Mən gəldim işə. İş yerimdə bunu, o insanı görmüşəm. Əsəbləşdim. Sonra açdım canımı ki, fikrimi yayındırsın. Yayındırım. Nəsə belə bir şey. Açdım, gördüm ki, aktiv yoxdur. Üzüldüm, bağladım. Günüm belə keçdi. Sevdiyin nə var orada? Mən də yatıb qalmışam. Sən xoşbəxt insansın, sevdiyindən var orada. Necə yəni? Salam, möcüsünüz, möcüsünüz, bilmirəm bu nə deməkdir. Ты сама освещаешь комнату своей красотой. Спасибо. Дашь или нет, что? Ты моя. Прям такая романтическая девчонка. Спасибо. Где вам не романтика? Где вам не романтика? У меня нет романтика. Во мне сидит мужик. Сильный. Короче, буду опять держать свет. Емочка, привет, привет. Посмотрим. Посмотри Инстаграм. Мен да бүгін военкоматтан евлендіріпілер. Военкоматта, мен Вьетнамка ұқыдым. Ты ке Вьетнамка не? Ты ұжынала? Ну, нет. Потому что я после шестине мөвзі темы нәді жаланды. Білмірәм, ордан бұрдан хавадан судан данышырық. Нәй верәрәм? О, әскер кага. Угу. Как вечерния настрочка? Ну, более-менее норм. Хәрі. Mən də əskərə getmək istəyirəm. Çünki həyatımda bir dən bu qaldı. Ara gedim də hər şey düzələr. Ver başını ıslandım. Bu bolnoy, bu bolnoy, bu bolnoy, Luzi, podajdi. Я хочу вас кинуть сессизə. Спасибо. Ой, də lampa düşdü. Şirin danışır, siz Azərbaycanca çox sağ olun. Sevindim bu arada. Göndərirlər masazlara qatıq yığını doğrudan. Mən qıstayçı ikinci gün gedəcəm masazlara. Prosto masazlar haradadır bilmirəm. Nə tər gedəcəm bilmirəm. Ümumiyyətlə, masazlar nəyi yanında heç bilmirəm. Bir il sonra görüşmək ümidi ilə, inşallah, nə gözəsən, çox sağ olun, tövcün kresivə, nəpişim, yəmək Instagram, bir şansı, niyə, spəsiba. Нет, я сама хочу поехать, потому что я не знаю, где это находится, я должна знать, где это находится. Это серьезно, я сразу маршалы, тебя сразу маршалы вызываются, чё? Алты ил кечеп, я еще не ядам, а ты еще не ядам. Зах, ты есть, сумгает, ёлнус, мэзэлэмэ. Ва откуда красавица из Баку, январдан таксили. Bu gədə. Onda vəsə də mən də fikirləşədim ki, mənim diş həkim inşaatçılardadır. Elə gedim diş həkimə. Oradan çıxıb gedim 20 yanvarı. Oradan da həfiz olar. Olar. Masazır nə bunu? Mən ilk dəfə elə bir şey işidirəm. Mən ərinim. Mən bugün bildim ki, masazır belə bir şey var bizdə də. Mən ərinirəm ora getməyə. Dünya axırıdım maştadan ora. Bəndən güyə belə yaxındır da.
Знаю. Не знаю. Не подумаю. Masazara gana gidiyorum. Yo, orada автосалон var. O автосалона gideceğim. Ne bileyim vallah. Maçtağı ile Mümerdeken arası bir attımda. Sendeki yok. Oraya kadar gidip gelirim. Masazara. Şirin kız sen çok sağ ol. У меня вообще какая-то вот следующая неделя, ну как бы начиная с завтрашнего дня. Очень такая интересная неделя получается. Гербе Еринесе Ачмарма Сазрадама Дордан. Я пропуска чохту. В общем, сабах. У меня для БХФТ чох морала уладжах. Ой, для 2000 дордан. Эйф. БХФТ чох морала уладжах, потому что я бир сабах. Менгедрем. Mən gedirəm, короче, Hyundai şirkət təzə maşın gətirib, bilməm, mənə nə maşındır, təqdimatı olacaq, mən də orada alacağım, maraqlı olacaq, sus maraqlıdır. V общем, ona görə mənim Telegram kanalı takip edin ki, mən orada heç şey paylaşacağım, vat. Mən orada olacağım. Aha, Honda şirkəti masazırda deyil ki. Hə, bilirəm. Yo, masazıra mən ikinci gün getməliyəm. Sabah burası gedəcəm. O, Electra Evans Hall. Ora gedəcəm. Orada olacağım. Özünüzün maşınız yox. Amma olacaq inşallah. Honda Dərgin Güldə var. Honda Dərnə Güldə bilirəm var. Bunu bilirəm. Maşın alacağım. Yox, prosto baxın. Yo, masazıra mən treyningə gedəcəm. Çünki o şirkətlə əməkdaş eləyərəm. Ona görə mən treyningə gedəcəm. Nə maşın almaq istəyirdiniz? İlk maşın üçün mən istəyərdim ya Elantranı, ya bu təzə baxdım Chevrolet Malibu. Amma ikinci və sonuncu maşın Uzun BMW olacaq. Getmişkən aldı birini. Məzələnirsən. Yox. Özə kitay maşındı. Kitay maşınları bilsin. Yəni, bilmirəm. Kitay maşınlar gəşəndə heç nə demirəm. Amma qiymətlər bahadır da, yəni. Nə bilim. Çox belə yüksəkim. Elə bir lüks kimi bir şeylərdir. Taksi var marahat. 20-dən yuxarı yazar. Haram bugün taksidən. Elantra al. Almaqla alaram. Amma inşallah nə bilim. Nə deyim. Leşdim. Salam. Manikür sevirsiz xanımlar üçün olan. А, мини-купер, маникюр. Мен почему сэрф охуйрам, э? Мини-купер, маникюр кими. Мини-купер йог севмирам. У меня для машины görünüşü beğenmirəm. Эх, biz ilk maşını 06-07 alırdıq o vaxt. O vaxt. Elə Fərid mənlə yaşdı da. O vaxt nədir? Olmadı ki. Amma mənim əlim ağrıyır, oca telefonu da unutmağa. Salamlar, əlikümə salam. Siz Azərbaycanlıdır. Bəli, Azərbaycanlıyam, əgər onu. Özümü deyirəm. İlişməliyim də arasa. Siyoma salam. Salam. İlişə yatıb... Strafnayda. Mənim ilk maşınım kruz olub şəxsi. Kruz. Chevrolet kruz hansı? Oyda, o da yerə düşdü. Bilirdim düşəcək. Mən də hər şeydə yerə düşür. 06-07-yə alırdılar. Vura-vura sürməyi öyrənirdilər əvvəl.
Ну, нет, ты не Артен, но Круз лечит, ты Джан. Индих о Шевролет Круз, ай сал, мэм суалма. Мэн галдым кенарда. Леге, леге, пинис, герибэдэ, эле бир харича адам Азербайджан дилини уэрэнэп, сэн келе бир руз гадына. Азербайджан дилини данышар. Мэн эле руз дилли, хэм дэ руз дилли, Азербайджан дилли уэрэндэм. Ona göre danışığım gəribə. Sonra da dəyişdim, F10 aldım, belə-belə qalxdıq. Başa düşmədim, Chevrolet Cruze-dur, heç kim cavab vermədi. Yes, beautiful, thank you. Kabutu yasamazsa boy burada danışıram. Привет, Чаровашка, здравствуйте. Yaxşı, mən danışmıram, siz yazışın buruna. Burası WhatsApp bölməsi oldu. Hə, Cruze-çi. Hə, çox sağ ol, Adil Bey. Təşəkkür edirəm, mənə cavab veririz. Qudan gün, Adil. Qərbə deyil, Şirindir danışınız. Çox sağ olun. O da 15 mindir. Hə, ok. Səndən Şirin sıfır. Mən gəlindir, Şirindir danışınız. Çox sağ olun, var olun. Aleykum asılam. Düşəcək yerim. İlk maşın Prius. Yox. Yayda, mən eskargonu gözləyirəm. Mən qaqaş məni yıxandı. Mən dedim ki, mən evdə haradasa 6-dan sonra olacam. Yəni 40-45 dəqiqə dedim də. O deyir ki, biz də hələ yarım saat ora çatarıq. Ucə 1 saat yarım, 2 saat keçdi o zəngdən. Cavab gəlmədi.